Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqovun ölümü ilə bağlı məlumatlar yayılıb. Məsələ ilə bağlı unikal olqa açıqlama verən Nəcməddin Sadıqov yayılan məlumatların həqiqəti əks etdirmədiyini bildirib. Vəziyyətim normaldır. Azərbaycanın Qarabağ İqtisadi rayonunun bir hissəsində müvəqqəti olaraq yerləşən Rusiya sülh məramları Laçın dəhlizindən şimal və cənub istiqamətlərində, eləcə də Şuşa Qırmızı Bazar və əks istiqamətə hərəkət edən nəqliyyat vasitələrinə baxış keçiriblər. Yeni Sabah xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Məlumatda qeyd olunur ki, sülh məramlar inşaat materialları və ərzaq təchizatı olan 6 konvoyu müşahidə edib. Dədə Qorqud filmində maraqlı bir epizod var. Qazan xan düşməninə qalib gələndən sonra Alparuz başının dəstəsi ilə güya köməyə gələrək deyir ki, tonqalları görüb sənin yardımına yetişdik. Hansı ki, savaş artıq bitmişdi. Əslində isə Aruz bütün savaş dövründə kənarda dayanıb kimin qalib gələcəyini gözləyirdi və heç də Qazan xanın qələbəsini arzulamırdı. İranın 44 günü müharibədən sonra Azərbaycana ünvanladığı ismarışlar da buna bənzəyir. Azərbaycanın yandırdığı tonqallar dünyanın dörd bir yanından görünəndə qulağımızın dibindəki Tehran ünvanımıza xoşdəhər ismarışlar göndərməyə başladı. İranın 30 il ərzində istər Qarabağdakı separatçılara, istərsə də Ermənistana hər cür yardım, dəstək göstərməsi, heç vaxt Azərbaycanın haqq mübarizəsini bir mənə olaraq dəstəkləməməsi, hətta işğal altındakı ərazilərimizdə Azərbaycandan icazə almadan müxtəlif işlər görməsi, Şuşa məscidinin Fars məscidi elan olunaraq təmir etdirilməsi, 44 günü müharibədə Azərbaycanın qələbə çalmasından sonra isə ölkəmizə səmimiyyətdən uzaq dəstək bəyanatları səsləndirməsi İstər istəməz Dədə Qorquddakı həmin səhnəni xatırladır. Ancaq İran rəhbərliyindən soruşan lazımdır ki, bu 30 illik işğal dövründə hardaydılar? Azərbaycanın haqqı tapdanan, ərazisi işğal olunan tərəf olduğunu görmürdülərmi? Paşinyanın ilk dəfə məhz İranda, Qarabağ Ermənistan şüarını iğəli sürməsinə niyə imkan verirdilər? Özünü İslam aləminin lideri, müdafiəçisi sayanlar niyə susurdular? Niyə ermənilərin işğal altındakı ərazilərimizdə İrandan keçməklə gen bol istifadə etməsinə? Niyə Qarabağdakı ermənilərin İranda işləməsinə şərait yaradırdılar. Onlarla hər cür ticarət əlaqəsi qururdular. Ermənistanı haqq etdiyi blokadadan çıxarmaq üçün dəridən qabıqdan çıxırdılar. Niyə 30 il ərzində İranın iştirakı ilə işğal olunmuş ərazilərimizdə kənd təsərrüfatı işləri aparılırdı? Ümumiyyətlə, İrana bu qəbildən veriləcək suallar çoxdur. Yeri gəlmişkən, xüsusilə hələ də nəzarətimizdə olmayan Qarabağdakı ərazilərimizə bu gün də İran maşınları müxtəlif təyinatlı yüklər, yanacaq daşımaqdadılar. Bəs bütün bunların fonunda Xameyninin Qarabağ İslam torpağıdır kimi İkibaşlı fətvasını, yaxud İranın yeni prezidentinin Qarabağla bağlı Azərbaycana təbrik məktubunu necə başa düşək? Ümumiyyətlə, İranın Azərbaycan siyasəti heç vaxt səmimiyyətə söykənən dəstək siyasəti olmayıb. Bunu Ermənistanda da yaxşı bilirlər. Təsadüfi deyil ki, ermənilər az qala Rusiyaya, Fransaya güvəndikləri qədər İrana güvənirlər. Əgər fikir vermişsinizsə, İranın yeni prezidentinin Azərbaycanın ünvanından işğal edilmiş torpaqların azad edilməsi münasibətilə təbrikinə Ermənistan heç bir mənfi reaksiya vermədi. Hansı ki, bunu edən digər ölkələr dərhal nota verilir, səfirləri Xarici İşlər Nazirliyinə çağırılırdı. Bəs niyə İrana qarşı bu addım atılmadı? Çünki ermənilər yaxşı bilir ki, Azərbaycana münasibətdə İranın sözü ilə əməli heç vaxt üst-üstə düşmür. Eyni ilə İran tərəfindən Ermənistana verilən dəstək də göz qarşısındadır. Bu səbəbdən İranın Azərbaycana az-çox dəstək bəyanatları İranı qətiyyən narahat etmir. Təbii ki, qonşu ölkə kimi İranla normal münasibətlərə can atmağımız vacibdir, lakin bu münasibətlər səmimi gerçək əsaslar üzərində qurulmalıdır. Azərbaycana dini məzhəbçiliyin yığdırılması, suverenliyimizlə bağlı ikibaşlı bəyanatlar, sərhədlərimizin daim narko ticarətinin hədəfinə çevrilməsi, ölkəmizə mümkün qədər narkotik vasitələrin yayılmasına şərait yaratmaq cəhdi bu kimi əməllərlə yox. Təəssüf ki, İranın məlum dairələrinin Azərbaycana bəzi hallarda mənfi təsirinə ölkəmizin öz daxilindəki müəyyən qüvvələr şərait yaradır. Bunların adını 5-ci kolon qoysaq, istərsimiz onun başçısı kimi təsəvvürümüzdə Allahşükür Paşazadənin siması canlanacaq. Vaxt mərak əslində Tehrana yönəlik yuxarıda sadaladığımız sualları İran tərəfinə ünvanlamalı olan bir nömrəli şəxs də məhz Allahşükür Paşazadə olmalıdır. Lakin o nəinki bu sualları dilinə gətirmir, əksinə bir sıra davranış və açıqlamaları ilə özü barəsində Azərbaycan cəmiyyətindəki şübhələri daha da qüvvətləndirir. Hansı məntiqlə rəsmən Azərbaycanın dini lideri sayılan şəxs, hansısa digər ölkənin dini rəhbərinin ikibaşlı fətvasını əlində bayraq etməli, minlərlə şəhidimizin, qazimizin, bütünlüklə xalqımızın və dövlətimizin qələbəsinə, zəhmətinə, qanı
yanına kimlər isə şərik calaq etməlidir. Hamıdan əvvəl Allah şükür Paşazadə bilməlidir ki, Azərbaycanın nə İranın, nə İraqın, nə Səudiyyə Ərəbistanın, nə də hansısa bir başqa ölkənin dini rəhbərinin fətvasına ehtiyacı yoxdur və biz bu qələbəmizə kimlərin fətvası yox, öz gücümüz, Ali Baş Komandanın iradəsi, komandirlərimizin hərbi fəhmi və vətənpərvərliyi, əskərlərimizin rəşadəti sayəsində qanımız, canımız bahasına, bir də həqiqi dost və qardaşlarımızın hər tərəfli dəstəyi hesabına əldə etmişik. Qarabağa köçürülüb gətirilən və burada məskunlaşdırılmasına çalışılan ermənilərin sayı son bir ayda daha 5000 nəfər azalıb. Axaraz xəbər verir ki, bu fakt ötən gün Prezident İlham Əliyevin ATV-yə geniş müsahibəsində səsləndirdiyi rəqəmdən bəlli olur. Belə ki, Prezident peyk vasitəsilə Laçın dəhlizində daxil olmaqla Qarabağ iqtisadi rayonunun bir hissəsinin Rus sülh məramlarının məsuliyyət zonasının ciddi şəkildə izlənildiyini, hər gün Laçın dəhlizindən nə qədər maşın gəlib getdiyini, o ərazilərdəki insanların hərəkət istiqamətlərinin nəzarətdə saxlanıldığını bildirib. Bu nəzarət sayəsində də Qarabağ iqtisadi rayonunun bir hissəsində məskunlaşdırılan ermənilərin sayının hazırda maksimum 25 min nəfər olduğunu Prezident rəsmən elan etdi. Prezident qeyd etdi ki, Rus sülh məramlarının müharibədən sonra Qarabağa köçürüb gətirdiyi və burada məskunlaşdırmağa çalışdığı 50 mindən çox erməni heç də daimi yaşayış üçün Azərbaycan ərazisini seçməyib. Onların bir çoxu gəldiyi kimi də geri qayıdıb. Yada salaq ki, bir müddət əvvəl Qarabağda 30 min erməninin məskunlaşdığı bildirilmiş və bu rəqəmi dolayısıyla Qarabağdakı erməni separatçılarının rəhbəri Aray Karutunyan da təsdiqləmişdi. Azərbaycan ordusunda boş qalmış vəzifələrə və yaradılacaq quru qoşunlarına komanda vəzifəsinə təqdimatların getdiyi iddia olunur. Yeni Çağazın əldə etdiyi məlumata görə Silahlı Qüvvələrin Baş Qərargah rəisi vəzifəsinə hazırda Müdafiə Nazirinin mavini, Azərbaycan Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin rəisi General-Leytenant Kərim Vəliyevin təqdimatı göndərildiyi deyilir. Müharibə dövründə Baş Qərargah rəisi Nəcməddin Sadıqovun vəzifədən uzaqlaşdırılmasından sonra vəzifəni məhz Kərim Vəliyev icra edirdi. Kərim Vəliyevin vəzifəyə gətiriləcəyi uzun zaman idi ki, iddia olunurdu. Əldə etdiyimiz məlumata görə, buna qədər Azərbaycan Respublikası Silahlı Qüvvələrin Baş Qərargah rəisinin mavini Baş İdarə rəisi General-Leytenant Nizam Osmanovun adı 2 dəfə post üçün təqdim edilib, ancaq müsbət cavab alınmayıb. Təqdimata göndərilənlər arasında ən diqqət çəkən ad Ənvər Əfəndiyevdir. General-Mayor Ənvər Əfəndiyevin adı quru qoşunları komandanlığına göndərilib. Ənvər Əfəndiyev 44 günlük vətən müharibəsində 6-cı ordu korpusunun komandiri kimi xidmət edib. Daha sonra 3-cü ordu korpusunun komandiri vəzifəsini icra edib. O, 1-ci ordu korpusunda qərargah rəisi vəzifəsində olarkən, xidmətdəki nöqsanlarına görə vəzifəsindən azad edilib. 3-cü ordu korpusu idarə edə bilmədiyi üçün vəzifədə saxlanılmayıb. Müharibə vaxtı tabiçiliyində olan hərbçilər arasında davaların olması xəbər də yayılmışdı. Bundan əlavə, Kəlbəcərdə qış aylarında hərbçilərin çeçenka papaq taxmasını qadağan etdiyi üçün də ciddi insidentin yaşandığı barədə məlumatlar var. Bundan əlavə, Azərbaycan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin mavini, əməliyyat baş idarəsinin rəisi General-Leytenant Ayaz Həsənovun Naxçıvan Əlahiddə Ümumqoşun ordu komandanının mavini vəzifəsinə göndəriləcəyi barədə təqdimatın verildiyi bildirilir. Onun tutduğu postda isə 3-cü ordu korpusunda xidmət etmiş korpus komandiri Xəqani Cəbrayılovun vəzifədən uzaqlaşdırılmasından sonra onun vəzifəsini qısa müddət icra edən General-Mayor Azər Quliyevin təqdimatının göndərildiyi iddia olunur. Müharibə vaxtı Murov istiqamətində ən çox itki məhz Azər Quliyevin zamanında verilib. Yaxın günlərdə Müdafiə Nazirliyində boş qalan vəzifələri təyinatlar olacağı gözlənilir.